Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Aktrisa Ülviyə Xəlilbəylidən xəbər var. Ülviyə sosial media hesabında yeni paylaşım edib. O, doğulacaq evladının oğlan olduğunu bildirib. Paylaşımında bu şərhi yazıb. Gələnin kimliyi bəllidir. Fuadıma qardaş gəlir. Sağlam gəlsin. Qeyd edək ki, Ülviyə Xəlilbəyli özü kimi aktyor Murad İsmail ilə evlidir. Ülviyənin Fuad adında bir oğlu var.